Urmiya gölü su hövzəsində yerləşən Binab rayonunun məşhur Qaraqışlaq bataqlığı Ramsar konvensiyasında qeydiyyata alınacaq. Bu barədə yerli media məlumat yayıb. Şərqi və Qərbi Azərbaycan əyalətləri arasında yerləşən Qaraqışlaq bataqlığının bitki və heyvan mühitinin əhəmiyyəti, eləcə də ətraf mühit dəyəri nəzərə alınmaqla bu unikal təbii abidənin beynəlxalq miqyasda qeydə alınması səyləri davam edir deyə məlumatda deyilir. Ramsar konvensiyasına beynəlxalq qeydiyyat və üzvlük sayəsində Qaraqışlaq bataqlığının su vəziyyətinin qorunması, baxımı və sabitləşdirilməsi təmin ediləcək. Qeyd edək ki, 22.250 hektar sahəsi olan bataqlıq bitki və heyvan müxtəlifliliyi 153 növ quş növünün yaşadığı yer olması ilə tanınır. Təhlükəsizlik qiymətləndirmələrindən sonra sərnişinlərin əvvəlki kimi hava nəqliyyatından istifadə edə bilməsi üçün əyalət mərkəzi hava limanından uçuşların təşkili üçün zəmin yaradılacaq. Bunu Ərdəbil hava limanlarının baş direktoru Davud Rəzinəcad deyib. Onun sözlərinə görə uçuş və təyinat hava limanları ilə aviaşirkətlər arasında lazımi koordinasiyadan sonra Ərdəbil hava limanından uçuşlar yaxın günlərdə bərpa olunacaq. Qeyd edək ki, 28 fevral İran, Amerika və İsrail müharibəsi başlayandan sonra Ərdəbil hava limanının da fəaliyyəti dayandırılıb. Davam edirik. İranın Fars əyalətində müharibə və təhlükəsizlik ittihamları ilə bağlı daha 15 nəfər həbs edilib. Bu barədə əyalətin təhlükəsizlik idarəsi məlumat yayıb. Məlumatda saxlananların son müharibə zamanı hökumət əleyhinə qrupların dəstəyi ilə ölkənin təhlükəsizliyini pozmağa cəhd göstərdikləri bildirilib. Axtarış zamanı onlardan silah, döyüş sursatı və 5 Starlink peyk cihazda daxil olmaqla əşyalar aşkar edilərək müsadirə edilib. Həbs edilənlərin kimliyi barədə əlavə məlumat verilmədən onların terror aktları törətmək niyyətində olduqları iddia edilib. Əhvaz şəhərinin Şeyban həbsxanasında saxlanılan ərəb siyasi fəal Ruhullah Korki edama məhkum edilib. Bu barədə İnsan Haqları Təşkilatları məlumat yayıb. O, məxfi sənədləri ifşa etmək və yaymaq, Xalq Mücahidlər Təşkilatı ilə əməkdaşlıq etmək, İsrailin lehinə casusluq etmək və hərbi və təhlükəsizlik məlumatları mübadiləsi aparmaq, müqəddəs yerləri və hakimiyyəti təhqir etmək və milli təhlükəsizliyə qarşı hərəkət etməkdə günahlandırılıb. Ruhullah Korki 2 oktyabr 2025-ci ildə həbs edilib. Məhəmməd Baqir Qalibov İran parlamentinin üzvləri tərəfindən ardıcıl 3-cü il olaraq 12-ci parlamentin sədri seçilib. Bu barədə İran mediası məlumat yayıb. Bildirilib ki, bugün mayın 25-i parlamentin rəyasət heyətinin 3-cü sessiyası keçirilib və Qalibovun daha bir illik müddətə spiker vəzifəsində qalması qərarı alınıb. Qalibov 7 ildir ki, İran parlamentinin sədri vəzifəsini icra edir. Qeyd edək ki, İran parlamentinin rəyasət heyətinin 12 üzvü var. 1 spiker, 2 vitse-spiker, 3 müşahidəçi və 6 katib. Rəyasət heyətinin üzvləri birbaşa səs vermə ilə 1 illik müddətə seçilir. Tehran ilə Vaşinqton arasında mümkün razılaşma ilə bağlı müzakirələr İran parlamentinin sədri Məhəmməd Baqir Qalibova qarşı siyasi hücumları gücləndirib. Yarı rəsmi İLNA tərəfindən bazar günü yayımlanan qeyri-adi dərəcədə sərt hesabatda Qalibova qarşı təşkilatlanmış qaralama, media təzyiq kampaniyaları və koordinasiyalı SMS hücumlarından bəhs olunub. İLNA-ya danışan deputat Ruhullah Lak Əliabadi siyasi rəqibləri parlament rəhbərliyi seçkiləri öncəsi deputatlara təsir göstərmək məqsədi ilə Qalibova qarşı SMS kampaniyaları təşkil etməkdə ittiham edib. Eyni zamanda inqilab keşikçilərinə yaxın media qurumları və rəsmilər Vaşinqtona qarşı ciddi şübhələrin davam etdiyini vurğulayaraq, əsas fikir ayrılıqlarının həll olunmadığını və həddindən artıq nikbinliyə qarşı xəbərdarlıq ediblər. Qalibova qarşı artan hücumlar göstərir ki, sərt xərt tərəfdarları, hətta məhdud diplomatik irəliləyişin belə İranda qüvvələr balansını Qərblə daha nəzarətli və praqmatik münasibətləri müdafiə edən fiqurların xeyrinə dəyişə biləcəyindən narahatdırlar. İran Xarici İşlər Naziri Abbas Araqçı BMT Təhlükəsizlik Şurasının beynəlxalq sülh və təhlükəsizlik üzrə iclasında iştirak etmək üçün Nyu-Yorka gedə bilməyəcək. Bu barədə İran Xarici İşlər Nazirliyinin sözçüsü İsmail Bəqai açıqlama verib. Başqa prioritetlər olmasaydı nazirin səfərinin baş tutacağını demişdik. Ancaq viza problemi ilə qarşılaşdıq və bu səfər ləğv edildi deyə o bildirib.
Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Amerika Birləşmiş Ştatlarının Nyu-York şəhərinə işgüzar səfərə yola düşüb. Bu barədə Nazirliyin X hesabında paylaşım edilib. Qeyd edilib ki, səfər çərçivəsində 26 may tarixində nazir Ceyhun Bayramovun BMT Təhlükəsizlik Şurasının BMT nizamnaməsinin məqsəd və prinsiplərinin qorunması və BMT mərkəzli beynəlxalq sistemin gücləndirilməsi mövzusunda yüksək səviyyəli iclasla çıxışı, habelə yüksək səviyyəli rəsmi şəxslərlə görüşlərinin keçirilməsi nəzərdə tutulub. Davam edirik. Dövlət Sərhəd Xidməti və Daxili İşlər Nazirliyinin əməkdaşlarının birgə keçirdiyi əməliyyat zamanı külli miqdarda narkotikin Azərbaycana keçirilməsinin qarşısı alınıb. Mayın 23-də Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunları Komandanlığının Lənkəran Sərhəd Dəstəsinin xidməti ərazisində Dövlət Sərhəd Xidməti və Daxili İşlər Nazirliyinin əməkdaşlarının birgə keçirdiyi kompleks əməliyyat qoşun tədbirləri nəticəsində ümumi çəkisi 38 kq, 130 qram narkotik vasitə və 2890 ədəd psixotrop tərkibli metadon M40 həbinin qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.